27. Ögdilmiş əlikki idraknın tərifini eytudu. Ögdilmiş cavab verib dedi. İdraknın qılmışı toğra, şatlıqı köptür. Hüsnü çırayı körkəm və yeşi kiçik. O barlıq yaxşılıqı ötkəldür. O təmkin, xuşbeil və mulayim, cimi callıqlağı rəhimdildir. O qayaqa qol uzartsa, işravaj tapıdı. Sözü qayağı yetsa, etivarlıq boludu. Qara, onun çırayı illiq, həmmigi yıqımlıq. Kişiləgi onundun payda tegidu. Közü ötkür, yıraqını körələydu. Hər qandaq işini puxta qədəm bilən qılıdu. Hər qandaq buzulğan işini onşaydu. Hər qandaq çigiş tügünnümü yeşidu. Hər işini soldin, ondin, aldıdın və arqıdın közütüdü. Həm işinin vaxtını və çarısını bilidu. Qaşqanqı yetişidu, uşqanını tutudu. Sunğanını ulaydı, buzulğanını tüzəydi. Əqil parasəsizlə ökünüb deydi ki, ey əqil, sən bulmasan həsrət çəkimən, ökünümən. Səndin mənə bir ölüş təqmidi. Səninsiz kişinin könlü qoya ölüktür. Qara, əqil idrak bir məşəl, qarğı köz. O ölük təngi can, kekəş tilgi sözdür. Əqillik, Əqliki deydu ki, ey dostum, işimni oŋşaydıgan bək yaxşı dost sən. Əqil daim oŋ iş qılıdı, onun solu yok. O çin və şənçlik heç bir hilisi yok. Kimdi idrak bağlıqının bəlgisi əniş yo? Bu bəlgi bilən əqil idrakını bilgili boludu. Həmmidin avval, idrakının hərkiti muvafiq boludu. Ayla, yılla ösümü doğru yoldun taymaydı. İdraklıq toğra, sözdü mülayim boludu. Onun iş hərəkətləri işənçlikdir. O təmkin, mülayim və naiti səvırcandır. İşinin tigi təhdigi yetib aldırmay işləydi. Qılğın işiga qarısan qeyri, yeşiga qarısan yigit, danışmənmü, bəqzadımı arzu bilən onunqı muhtacdır. Bununqı təqlid qılınğan mənu sözünü oqıqın. Çəngən siri mənisi teximi içilidu. Əqilnin hərkiti qeyridək, özü yaş oğlandək. Əqil idrak qayadı bosa, berib onunqı yepşiqin. Onun kiçikliki umaq, qeyriliki təmkin, özü kəmtər salmaq, beridigan paydisi küp. Əliqnin ögdülmişki cavabı. Əliq bu sözlərini anlap söyündi. Etdi ki, ey səgək, sözün bilim və əqildir. Xuda naid köp yaxşılıqlanı bədi. İniq ki, sən mu mana xudanın ata qılgını. Minin işim muşaqqətlik iğir bir yükdür. Kişi bu yükünü götürgəndilə yaxşılıqlağı erişidu. Kim ki yaxşılıq tilisə iğir yük götürüdü. İğir yük götürgəllə tilikigi yitudu. Yükümünü yüdügen iken sen tilikim hal boludu, işim yürüşüdü. Mana aram berisen o, özünge eğirçilik geledü. Xuda mana emdi yardım ve küş bəsün. Hakkını birgü üş həs qilib yanduray. Senin enişinde hizmet qiladığınını bilmen. Mini arzu qilgının mihriballıqındır. Mihriban, sadık hizmetçi tamamen şundaq boludu ki, o öz paydasını koyup, Beginin paydasını tilaydı. Xizmetçinin nemi digenlikini anla. Xizmetki berilgen kul begigi aram beridu. Onun sadık kulu bosa və işlerini kılsa, bəg şatlıqqa və bəxtki erişidu. Bəg xizmetkarı bilen qaddini ruslaydı. Bəgnin xalığını dek xizmet kılsa, begini xatırcam kıludu. Bəgnin kulu, bəgnin baş ağırıqını, Yük müşaqqətlərini kötürüşü, begigi arzu qılğan yolunu içib berişi kerek. Qaysı bəg ənişinda qulğı erişsə, bu onunqı xudanın bəgin büyük ihsanıdır. Bizdin xeyli burun ötkən dünya bəglərinin köpi şu arzu bilən ölüb ketişdi.
Dünya xalqı şadlıq və bəxt bilən əmin tapdı. Bütün xalq əliyikə dua qıldı. Başqa əl kişiləri bunu anladı. Onun yüzünü görüşünü arzu qilişdi. Bu arzu bilən yil ay künlə ötdi. Əli yaxşı qanun tüzüb elini baş qurdu. Əliqinin öqdülmüşkə sualı. Əli bir günü öqdülmüşünü çaqırtdı. Səndin bir söz soray, bilginini eytib bəh, dedi. Kişi vücudunun yətti əzəsiqi qarısa, hər qaysisi tigişlik işini bicirgəllik edin ləzzətlənudu. Köngülnün ləzzəti niməyü, köznün ləzzəti nimə. Bu iki ləzzətdən özüm qandaq bəhrəmən boləmən. Öqdülmüşünün əliyikə cavabı. Öqdülmüş cavab berib dedi. Köngül arzu qılğan qatq berilgən nərsə ləzzətdür. Köznün ləzzəti söyündürgücü yüzünü körüş. Canının ləzzəti köngül arzusıqı erişiş. Əliqinin öqdülmüşki sualı. Əliq yəni dedi. Əy öqdülmüş, eytqınço, söyümlük buluşunun nişanısı nimidur? Hər kim söyümən dəb dəva qılıdı. Bu dəvanın mənisi qandaq buludu. Öqdülmüşnün əliki cavabı. Öqdülmüş cavab berib dedi. Xop, eytay, kişi söyümlük yüzgi qarısa, söygünün nimelikini bilidu. Köz üçün həmmi nərsini körüş tosalğısız bulmaydı. Şunu bilgin ki, köngül üçün tosalğı yoxdur. Kişi söygen ya ki söymigenlikini bileydisə, köngünün rayıqa baxsın, andın düşünüdü. Söyümlüklə yüzüdü nişan boludu. Közünü közü getiksə, bir-birini bilidu. Bununla təqlid qilib, şair şundaq söz etqan. Bunu oqub, qulaq tut, ey cəsur kişi. Söygəllərinin söygisi yüzüdün məlum boludu. Əgər sözlisə, sözünün mənisi bəlgi biridu. Birinin söygən söymigəllikini biləydisən, sana tikilib baxqında közü bəlgi biridu. Əliqinin öqdülmüşki sualı. Əliq etdi. Bu sözünü anlap düşəndim. Yeni bir sözüm ba, bunu mu mağı sözləb bəsən? Əmdə səndən mühim bir sözünü soray mən. Obdan oylanıp mağı sözləb bə. Öqdülmüşnün əliki cavabı. Öqdülmüş cavab bədi. Ey dəvlətmən əliq. Bəqlə öz namini bilim bilən uluqlidi. Bəqlənin özü bilim ordusudur. Qul bilimsizdir. Qul sözünün nimi əhmiyyəti bolsun? Soraş onay, qaytırıb cavab bəymək qiyindir. Biridigan cavabimni əliqnin bilimi toğrılıqay. Asınını əliq aldı, qiyinini mağa iştirib qoyma, ey mərd qəhrman. Əliqnin öqdülmüşki cavabı. Əliq eytdi. Soruqıcı hacətməndir, özü bilmigəlikdən onu başqıdın soraydı. Əgər şündüq ikən, bunundan şatlanış gərək, soruğan sözümge cavab berişin gərək. Öqdülmüşnün əliki cavabı. Öqdülmüş cavab berib dedi, Əy, yaxşı qanun, anlamaq sözləməkdən yaxşıraqdır. Sözünü sözləgici cinini upurtudu. Anlıqıcı qozdurlunudu və vücudunu səmirtudu. Təcrübilik dana nimi deydu, anla. Sözünü köp sözləməslik, anlaş və oylaş gərək. Kişi anlaş bilən alım boludu. Köp sözləş bilən kişinin beşi ketudu. Anlaş qulaq üçün bir ləzzətdir. Köp sözləgən sözdə mənfəət yoxdur. Sözlənməgən söz sap altınqa oxşaydı. Onu iğizdən çıxasan, misqa aylınudu. Əliqinin öqdülmüşki cavabı. Əliq eytdi, əmdi toğru sözlədən. Bunun bilən özünki dəvlət kəmirinə bağlıdın. Öqdülmüşnün əliqi cavabı. Öqdülmüş cavab berib dedi, Əy dəvlətmən əliq, mağın layıq boğunu qulluq namıdır.
Әгер құлының әқлі ессе, бегіні құшал қылыш үчін жинені айымаслық керек. Әлег аңлысын, мен өзімнің білгенімні ейтай, әлегімі қата ерлеріні кәчірсін.